hər kəsi xəbər belətdicisi kanalından salamlayaraq Qaraqabğla bağlı mütəmadi xəbərlər verdiyimizə görə Erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib şərh bölməsində Qaraqabğ Azərbaycandır yazın. Maşınlarının Qarabağ-a qanunsuz yanacaq daşıması ilə bağlı xəbərlər hələki səngiyib. Tehran bu qanunsuzluğun qarşısını əvvəldən alsa idi münasibətlərdə süni gərginlik yaranmazdı. Bu fikirləri politoloq İlxan Şahinov oğlu bildirib o deyib ki Tehranın dərdi fərqlidir. Tehranı qıcıqlandıran nə oldu? Birincisi Azərbaycan, Türkiyə, Pakistan birgə təlimləri, ikincisi İsrail şirkətlərinin azad olunmuş bölgələrin bərpasındə iştiraki, üçüncüsi Azərbaycan qanunlarını pozan İranlı iki sürücünün sorğu-sualla şəkilməsi oldu. Eyni zamanda İlham Əliyevin Anadolu agentliyindən müsahibəsində işğal başa çatdıqdan sonra İranın hərbi təlimlərinin sərhədə keçirilməsinin anlaşmadığını zəng əməsi də İran'da qıcıq yaratdı. Aydındır ki, Tehran bu bunlara nəsr reaksiya verəcək də sadəcə hamısının bir ağızdan dediyi sərhədlərimizdə sionist rejiminin varlığına imkan verməyəcək. Absurd açıqlama vəziyyətin daha da gərginləşməsinə xidmət etdi. Demək istəyirlər ki, Azərbaycan, İsrailin İranla sərhəddində bu vəiyadəgər şəkildə varlığına şərait yaradıb. Əvəb bunun qarşısını alınmalıdır. Əslında söhbət bir neçə İsrail şirkətinin Qarabağın yenidən qurulmasını iştirakından gedir. Qarabağın vası layihələrində bir neçə israil şirkəti iştirak edəcəksə, orada İran şirkətləri olmayacaq. Ancaq bu bizim problem deyil, başqaları kimi İran şirkətləri də Qarabağda yenidən qurma işlərinə dəvət olunmuşdu. Politoloqun sözlərinə görə, İran güya Azərbaycanla sərhəddə nümayişkaranə şəkildə hərbi təlim keçirməklə nə əldə edəcək? Tehran əks effektlər barədə düşünməlidir. Birincisi, Türkiyə İranla sərhəddə təhrimlərə başlayıb. Ankara bu yolla Tehranan bir mesaj göndərir ki, Azərbaycanla qarşı təxribat həyata keçirmək istəsən, qarşında Türkiyəni görəcəksən. İkincisi, İranın hərbi təlimləri Azərbaycanı Türkiyə və İsrailə daha sıx hərbi əməkdaşlığa sövq edəcək. Əslində Tehran bunun əksinə reallaşmasını çalışırdı. Üçüncüsü, Tehran Azərbaycanı hədələyərkən Təbrizdə, Ərdəbildə və Cənub Azərbaycanın şəhər və qəsəbələrində yaşayan Azərbaycanlıların sıyrıca qalacağına ümid edir. Dördüncüsü, İranın yeni prezidenti İbrahim Rəisi və onun mühafizə qar komandanının xarici siyasətdəki ilk addımı Azərbaycanla münasibətləri gərginləşdirməkdən keçəcə isə ikinci böyük qonşusu Türkiyə ilə də münasibətlərin inkişafına ümid etməyə bilər. Qərbin sərt sanksiyaları ilə özləşən və iqtisadiyyatı ağır günlər yaşayan İran iki qonşu Azərbaycan və Türkiyə ilə münasibətlərdə ehtiyatlı olmayacaqsa özünün problemlərini artıracaq.